Ukraynalı Kraviç Leonid Markoviç Gəncədə keçmiş SSR ordusunda xidmətdə olduğu zaman hər gün Dağlıq Qarabağa səfər edib. 1991-ci ilin dekabrına dək ekipajdakı 3 nəfərlə birgə dinc əhalini nisbətən təhlükəsiz yerlərə daşıyıb. Sovet ordusunun komandanlığının əmrlərini icra edən ekipaj Xocalıya icazə olmadan gedib. Не изменяет память, это было или 28-го, или... Gəncəyə qayıdarkən Xocalının şərqində 2 kilometr hündürlükdə dağın ətəyində rəngli paltarlar müşahidə etdi. Aşağı inərkən erməni təcavüzkarlarının sağ qalmış insanları güllələdiklərini gördü. Ermənilər bunu gördükdə helikopterə atəş açdılar. Gördüklərini Gəncəyə qayıtdıqdan sonra rəhbərliyə çatdıran Leonid Markoviçə jurnalistləri Xocalıya aparmaq tapşırılıb. Тогда собственный корреспондент... Biz faciənin baş verdiyi andan təxminən bir neçə saat sonra hadisə yerini gördük. Azərbaycanda bu barədə hələ heç kəs bilmirdi. Sonra Çingiz Mustafayev və iki nəfər köməkçi ilə hadisə yerinə getdi. 10 dəqiqə çəkiliş apara bildik. Çəkiliş qrupunda və bizdə qoruyucu jiletlər yox idi. Havaya qalxdıq. Ermənilərin olduğu hərbi maşınların yaxınlaşdığını gördüm və çəkiliş qrupunu götürərək oradan uzaqlaşmalı oldum. Əks halda ermənilər bizə də güllə ata bilərdilər. Vaxt azlığından ərazini daha geniş çəkmək mümkün olmayıb. Gördüklərini dəhşətli mənzərə adlandıran hadisənin ilk şahidi, meyitlərin ərazi boyu səpələndiyini heç vaxt unutmayacağını bildirir. Bizimlə birlikdə iki polis əməkdaşı var idi. Hətta onlardan biri meyitlərə baxanda başından güllə ilə vurulmuş uşağını gördü. Onu helikopterə güclə apardıq. Dəli olmuşdu. Xocalını 20-ci əsrin ən qorxunç qətliamı adlandıran Ukraynalı pilot faciənin dünyaya bəyan olunması üçün beynəlxalq məhkəmədə şahid qismində çıxış etməyə hazır olduğunu deyir. Ayşə İsazadə, Mirəhməd Eminov, Bakı.